Dünən gecə saatlarında Azərbaycan Dövlət Pedagoji Universitetinin 3-cü kurs tələbəsi Nağıyeva Günel Bəhram qızı intihar edib. Azərbaycan Dövlət Pedagoji Universitetinin rektor müşaviri Ümid Mehdiyə bildirib ki, 21 yaşlı Nağıyeva Günel Bəhram qızı universitetdə ödənişsiz əsaslarla təhsil alırdı. Heç bir kəsiri yox idi, nümunəvi tələbə kimi xarakterizə olunurdu. Tələbə yoldaşlarının sözlərinə görə istəmədiyi adamla ailə həyatı qurmağa məcbur edildiyi üçün təəssüf ki, çıxış yolunu bu adımda görüb. Qeyd edək ki, Günel Nağıyeva özünü Ceyhun Hacıbəyli və Həsən Əliyev küçələrinin kəsişməsindəki binanın 18-ci mərtəbəsindən atıb. O aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.